Hospitaldan tezliklə çıxıb hərbi hissəmə qayıtmaq istəyirəm. Bu sözləri erməni təxribatının qarşısını alarkən yaralanan hərbiçi Maqsud Əliyev deyib. O, ictimai televiziyaya verdiyi müsahibədə səhhətinin yaxşı olduğunu bildirib. O, qeyd edib ki, ermənilər tərəfindən törədilən təxribat nəticəsində bölük komandirimiz şəhid olub və 4 nəfər yaralanmışıq. Qeyd edək ki, Maqsud Əliyev ermənilərin sentyabrın 12-si axşam və 13-ü səhər saatlarında Azərbaycan ordusuna qarşı törətdikləri təxribatlarda yaralanıb. Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən sentyabrın 18-də Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti Müdafiə Nazirliyinin Baş Klinik Hospitalında olub. Əvvəlcə ümummilli lider Heydər Əliyevin hospitalın ərazisində ucaldılan abidəsi önünə gül dəstələri qoyularaq xatirəsi ehtiramla yad edilib. General Polkovnik Zakir Həsənov Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatlarının qarşısının alınması zamanı yaralanan və Müdafiə Nazirliyinin Baş Klinik Hospitalında müalicə olunan hərbi qulluqçularla görüşərək onların səhhəti və qayğıları ilə maraqlanıb. Müdafiə Nazirinə məruzə olunub ki, hospitalda yaralı hərbiçilərimizin müalicəsi üçün bütün tibbi personal yüksək peşəkarlıqla fəaliyyət göstərir. Sonra nazir palatalarda müalicə olunan hərbi qulluqçulara baş çəkib, onların səhhəti və reabilitasiya prosesi ilə maraqlanıb. Tezliklə sağalaraq xidmət yerlərinə qayıtmalarını arzu edib. General Polkovnik Zakir Həsənov yaralı hərbi qulluqçularımıza göstərilən xidmətin daha keyfiyyətli təşkil olunması ilə bağlı aidiyyatı üzrə müvafiq tapşırıqlar verib.